Sizin üçün ideal kredit şərti ilə ideal bir avtomobil çıxardırıq. Hyundai Sonata, kantlı Sonatadır, 2008-dir, 2.4-dür, 2-nin yağ nasosu ilə əvəz olunub. İlkin ödəniş cəmi 2900 manat. Salonun zəhmət haqqısı ilə bir yerdə, təkrar qeyd edirəm. 2008 2.4 benzin avtomat ideal vəziyyətdə. Avtomobilimiz 2.4 mühərrikdir. 2 mühərrikin yağ nasosu quraşdırılıb avtomobilə. Salon tam səliqəli, lüks işlək vəziyyətdə. Belə bir ilkin ödənişlə həqiqətən belə avtomobil tapmaq qeyri-mümkündür. Avtomobilimizin, təkrar qeyd edirəm, ilkin ödənişi 2900 manat, zəhmət haqqımızla bir yerdə 33 ay avtomobilimizin 575 manatdan ödənişidir. Kimə maraqlıdırsa, avtomobil salondadır. Yaxınlaşıb inşallah baxış keçirdə bilər.